Sakinin bu gecesi çok şükür ki qəzalarsız ötüşüb. Təbii ki, ölen ve yaralanan da olmayıb. Ama şehir için dişli emektaşımız Ruslan Eldaroğlu boş oturmayarak qəzaların baş vermə səbəblərini araştırıb ve məlum olub ki, ilk səbəblərdən biri yollarda üstü açıq kalan kanalizasiya quyulardır. Qəza ilə yanaşı həmin quyular həm də piyadalar üçün təhlükədir. Kanalizasiya quyularının qapaqlarının olmaması yüzündən nəqliyyat vasitələrinin əzilməsi, piyadaların isə həmin boşluqlara düşərək ciddi xəsarət alması kimi nəticələrə yol açır. Gecə saatlarında isə bu əsl sürprizə çevrilir. Paytaxtın əsas küçə və prospektlərində apardığımız müşahidələr zamanı üst açıq quyulara rast gəlməsək də, mərkəzdən şəhərin kənarlarından doğru istiqamət aldıqca açıq kanalizasiya quyularını görmək mümkündür. İlk baş çektiğimiz ünvan Xətai rayonu Cavanşir küçəsi oldu. Burada bir-birinə yaxın iki quyunun üstünün açıq olduğunu gördük. Yola bələd olmayan istənilən avtomobil sahibinin bu quyulara düşmə ehtimalı böyükdür. Elə bunu nəzərə alaraq biz də sürücülərə kömək etmək qərarına gəldik. Oxşar mənzərəni Binəqədi rayonu Biləcəri qəsəbəsində də müşahidə etdik. Qəsəbənin Mehdi Hüseynzadə küçəsində bir neçə ağız açıq quyunun olmasına səbəb isə yolda aparılan təmir işlərinin yarımçıq qalması idi. Amma bu da həmin kanalizasiya quyularının qapaqsız olmasına əsas vermir. Bəs görəsən bu qapaqlar hara yoxa çıxır? Sürücülər deyir ki, qapaqlar bir çox hallarda tamahkarlığın qurbanı olur. Belə ki, pul qazanmaq istəyən bəzi şəxslər onları oğurlayaraq metal qəbulu məntəqələrinə satır. Elə avtomobil sahiblərinin yollardakı əsas gəlirlərindən biri də açıq quyulardır. Çünki sonda maşınlara ya maddi ziyan dəyir, ya da qəza şəraiti yaratmış olurlar. Yo, düşməmişəm, ancaq məndən qarşıda gedən maşın düşübdü. Mən də baxmışam, tez maşını ya qaçırmışam, ya nəsə belə maşını tənzimləmişəm. Maşında bir çox problemlər yalanır, ancaq sığortalar da bunu ödəmir. Bu cür halların qarşısını almaq aidiyyatı qurumların üzərinə düşdüyü kimi, vətəndaşlar da biraz məsuliyyətli olsa daha yaxşı olar. Çünki sonda xoşa gəlməz sürprizləri biz yaşamalı oluruq.